Bu ilki qəbul nəticələri ilə fərqlənən məktəblər sırasında paytaxtın Xətai rayonundakı humanitar fənlər təmayüllü məktəb litseyi də var. Belə ki, bu məktəbin bu ilki bütün məzunları qəbul və buraxılış imtahanlarında yüksək nəticə göstərərək ali məktəblərə qəbul olunmuş, tələbə adını qazanmışdılar. Məktəbin uğuruna, sevincinə şərik olmaq üçün iki sahil olaraq buradayıq. Onların uğur hekayelerini, uğurlarının səbəblərini elə öz dillərindən eşidib sizə təqdim edəcəyik. Boyunca çektiği əziyyətin bugün bəhrəsini görən məzunlardan biri ilə həm söhbət olacaq. Hansı məzun ki, yüksək nailiyyət göstərərək oxuduğu məktəbin adını zirvələrə qaldırıb. Bugün onun uğurunun səbəblərini və gələcək abituriyentlərə tövsiyələrini sizinlə bölüşəcəyik. Mən elə ona yaxınlaşmaq istəyirəm. Salam, xoş gördük. Əvvəla səni təbrik edirəm. Özünü təqdim etməyini və bizim suallarımıza cavab verməyini istərdim. Buyur, ad soyadın. Mən Hüseyinli Səkinəm, Humanitar Fənlər Təmayüllü Liseyin məzunuyam. 664 bal toplayaraq Azərbaycan Tibb Universitetinin tibb fakültəsinə daxil olmuşam. Ümumiyyətlə, savadlı və insanlıq üçün faydalı həkim olmaq mənim uşaqlıq arzularımdan biridir. Və mən çox sevinirəm ki, bir uğurlu addım ataraq həmin arzuma yaxınlaşdım. Bu həm də çox qürur verici bir hissdir. Ancaq nəticəsinin sevindirici və qürur verici olduğu kimi yolun özü də bir o qədər çətindir. Ancaq təbii ki, insan inanaraq, çalışaraq, iradə və əzmini qoruyaraq bütün çətin yolları keçə bilər, bütün maneələri aşa bilər. Və həmçinin sonunda istəyirəm ki, bu çətin yolda mənə dəstək olan, bütün uğursuzluqlarımda mənim yanımda olan valideynlərimə, xüsusilə də atama, bizim üçün əlindən gələnin ən yaxşısını eləyən, məktəbdə bizim üçün hər bir şərait yaradan dəyərli direktorumuz Nəzakət xanıma və üzərimdə çox böyük əməyi olan bütün müəllimlərimə təşəkkür eləyirəm. Özüm nə qədər çalışsam da, özümə inansam da, onların da əməyi böyüdü, əziyyətləri danılmazdı. Nəhayət bu tələbə adı qazanmışam. 666 bal toplayaraq ADO Universitetinin İqtisadiyyat Fakültəsinə qəbul olmuşam. Təbii ki, hər abituriyent tələbə adı qazananda məncə eyni sevinci bir keçirdər. Amma düşünəndə ki, o 2 illik əziyyətimizin qarşılığını almışıq, artıq yuxusuz gecələrin bəhrəsini görmüşük, təbii ki, çox sevincli olur bir hissdir. Hazırlıq müddətində bütün müəllimlərimdən onsuz yüksək səviyyədə dəstək görmüşəm, amma təbii ki, şagirdin özündən də böyük bir əzm tələb olunur və məncə uğurun sirri ən əsas disiplindir, yəni disiplinli çalışma olmalıdır ki, sonda da bir uğur olsun. Mən Qədim Ənevçənin Humanitar Fənlər Təmayüllü Məktəb Liseyin şagirdi olmuşam. 626 bandan Azərbaycan Tibb Universiteti Maciş Fakültəsinə qəbul olmuşam. Buradan məktəb rəhbərliyinə, sinif rəhbərimə və mənimlə əziyyət çəkən müəllimələrimə öz təşəkkürümü bildirmək istəyirəm və bu yolda mənə çox böyük dəstək olan valideynlərimə öz təşəkkürümü və minnətdarlığımı bildirirəm. Salam, mən Ağayeva Şahnaz, Humanitar Fənlər Təmayüllü Məktəb Liseyin 2023-cü il məzunlarındanam. 3-cü qrupa hazırlaşırdım və 557.4 bal toplayaraq Bakı Dövlət Universitetinin Tarix Fakültəsi tədris ingilisində qəbul olmuşam. Bu yolda mənə dəstəkləyən ailəmə, sinif rəhbərim, Salim müəllimə başda olmaqla üzərimdə əziyyəti olan bütün müəllimlərə və məktəbimizin direktoru Nəzakət xanıma öz təşəkkürlərimi bildirirəm. Qəbul olan digər şagirdləri də təbrik edirəm. İnşallah ki, yolumuz açıq olar, uğurlarımız bol və daimi olar. Çox sağ olun. Mən Humanitar Təmayüllü Fənlər Liseyinin bu ilki məzunu Fatimə Əsgərova. Bu ilki imtahanlarda 455 bal toplayaraq kimya fakültəsinə daxil olmuşam. Kimya fakültəsini seçməyimin əsas səbəbi bu sahənin həm geniş, həm də inkişaf etdirilə bilər bir sahə olmasıdır. Əldə etdiyim bu uğurlara görə başda məktəbimizin müdirəsi Nəzakət müəllimə və sinif rəhbərimiz Vüsaliyyə müəllimə olmaqla bütün məktəb kollektivimə özlərinin təşəkkürlərimi bildirir. Bu il imtihan verəcək abituriyentlərə öz təhsil həyatlarında uğurlar arz edirəm. 4-cü qrup üzrə qəbul imtihanında 595.3 bal toplayaraq Azərbaycan Tibb Universiteti tibb ixtisasına qəbul olmuşam. Hər zaman mən dəstəkləyən valideynlərimə və üzərimdə əziyyəti olan bütün müəllimlərə, həmçinin məktəbimizin direktoru Nəzakət müəllimə öz təşəkkürümü bildirirəm. Bu il ali məktəblərə qəbul olan bütün məzunlara uğurlar arzulayıram. Bu il SAT imtahanı vasitəsilə ADO Universiteti Kamp Terimləri Fakültəsinə qəbul olmuşam. Bu uğurumun əsas səbəbləri mənim məktəb kollektivi və mənim müəllimlərimdir. Onlara sonsuz təşəkkürlərimi bildirirəm ki, mənə bu uğurumda çox böyük dəstək olublar və mən öz ailəmə çox böyük təşəkkürlərimi bildirirəm.
təməlində dünənki əziyyət dayanır. Uğura gedən yolda məqsədlərinə nail olmaq üçün şagirdlərinin yolunu nurlandıran, daim onlara dəstək olan, ən az onlar qədər əziyyət çəkən müəllimlərimizi də unutmaq olmaz. Bugün belə müəllimlərimizdən birinə həm söhbət olacağıq, yaxınlaşırıq ona. Salam, hər vaxtınız xeyir olsun. Mən Quliyev Elməddin, Humanitar Fənlər Təmayüllü Məktəbi Liseyin tarix müəllimi. Artıq 10 ildən çoxdur ki, bu məktəbdə tarix fənnini tədris edirəm və hal-hazır ki, 11-ci sinif buraxmış, 11-a sinifinin sinif rəhbəri olmuşam. Dünənin şagirdləri artıq bugünün tələbələridir. Mən o sinifə daxil olarkən dediyim ilk söz, yəni oxumaq və yaxud da oxumamaq, bu hər şeyin sonu deyil. İlk növbədə cəmiyyətimiz üçün yararlı bir vətəndaş yetişdirmək lazımdır. Və bu amalla, bu məqsədlə biz yola çıxdıq və sonda o amal bizə şagirdlərimizin bugünkü tələbatının qazanmasına gətirib çıxartdı. Və ən əsası da ki, illərdir ki, bizim liseyin 100% nəticəsi var idi ki, və bizi ən çox da bu yük, belə deyək də, narahat edirdi ki, bunu davam etdirmək lazımdır və biz çox şadıq ki, bunun öhdəsindən gəldik. Sinifdə 23 şagird 11A və 14 nəfər 11B sinif şagird, 37 nəfər və 100% nəticə. Yəni, bu yalnız və yalnız bir müəllim olaraq məni sevindirə bilər. Bu münasibətlə mən məktəb rəhbərliyin və bu yolda əziyyət çəkən tüm müəllimləri təbrik edirəm, onlara gələcək həyatında uğurlar arzulayıram. Təbiidir ki, qısa müddət öncə biz məzunlarımızı həyat yoluna addımlamaları üçün xeyir dua vermişdik. Bugün isə biz onları tələbə kimi qarşılamışıq. Hər bir məzunlarımızın tələbə ad alması münasibəti ilə ürəkdən təbrik edir. Onlara bu yolda uğurlar arzulayırıq. Və inanıram ki, məzunlarımız tələbə adı qazanması ilə öz ixtisaslarına mükəmməl inkişaf elətdirəcək və bu yolda daha da inamla addımlayacaqlar. Onların bu yolda addımlamasında biz müəllimlərin böyük rolu olmuşdu. Başda məktəbimizin rəhbəri Nəzakət müəllimi olmaqla və Humanitar Liseyin bütün müəllim kollektivini bu münasibətlə təbrik edirəm. Düşünürəm ki, hər bir nəticənin kökündə mütləq şəkildə mühit dayanır. Mühit nə qədər düzgün təşkil olunarsa, işin nəticəsi də bir o qədər keyfiyyətli olar. Bilirik ki, təhsil sahəsində həyata keçirilən bütün islahatlar vətəndaş şəxsiyyət formalaşdırılmasına yönəlmişdir. Bunun üçün də mütləq şəkildə məktəblərdə təlim-tərbiyə işi düzgün təşkil olunmalıdır. Bu isə ilk növbədə pedaqoji kollektivin peşəkarlıq səviyyəsi, ümumi məqsəd üçün birgə fəaliyyət göstərməsi bacarığından çox asılıdır. Liseyimizin pedaqoji kollektivi də məhz bu prinsip altında birgə səy göstərir və bunun da sayəsində liseyimizin uğurları ilbəil artmaqdadır. Sevindirici haldır ki, 2022-2023-cü tədris ilində də uğurlarımız az olmadı. Belə ki, liseyimizi 9 və 11-ci siniflər üzrə 102 nəfər məzun bitirdi. Onlardan 9-cu sinif məzunları 65 nəfər və 65 nəfərin 24-ü fərqlənmə attestatı, 37 nəfər 11-ci sinif məzunlarından 7-si fərqlənmə attestatı, 1 nəfər isə qızıl attestat qazandı. Artıq illərin ənənəsi olaraq liseyimizin bu ilki məzunlarının da ali məktəblərə qəbul nəticəsi 100% təşkil etmişdi. Onlardan 12-si 550-670 arası bal toplayaraq xaricdə və ölkəmizdə fəaliyyət göstərən ali məktəblərə, akademiyalara qəbul olunmuşdular. Bundan başqa 5 nəfər şagirdimiz sabahın alimləri, 7 nəfər şagirdimiz Respublika Fən Olimpiadalarında və Respublika Fən müsabiqələrində uğur qazanaraq 3 yerdən birinə layiq görülmüşlər. Onu da qeyd edeyim ki, ümumiyyətlə şagirdlərimiz bir çox layihələrdə uğurla iştirak edir. Beynəlxalq və yerli olimpiadalarda ilk yarışlarında iştirak edərək nailiyyətlər qazanırlar. Bütün bunların sayəsində də şagirdlərimizin cəmiyyətə yararlı, intellektli, bacarıqlı, sosiallaşmış kadr kimi yetişməsində böyük rol oynayır, buna geniş zəmin yaranır. Mən fürsətdən istifadə edib məzunlarımızın timsalında tələbə adını qazanan hər kəsi, bütün tələbələri
məzunları təbrik edirəm, onlara gələcək təhsillərində uğurlar arzulayıram. Və onu da bildirim ki, bir neçə gündən sonra artıq 2023-2024-cü tədris ili başlayır və bu münasibətlə bütün təhsil ictimaiyyətini, şagird və valideynləri, eyni zamanda xüsusi olaraq birinci sinifə qədəm qoyan fidan balalarımızı təbrik edirəm, onlara uğurlu təhsil ilə arzulayıram.